Bugün səhər saatlarında Air Group International kargo şirkətinin sahibi Heydər Əliyev prospektində tırlarla yolu kəsərək məhsullarının ziyan olduğu və yol sənədinin verilmədiyi üçün Dövlət Avtomobil Xidmətinə bu tərzdə etirazını bildirib. Sahibkar Air Group International kargo şirkəti məhsullarının zay olması və yol vərəqəsinin verilmədiyi üçün bu tərzdə park edib öz iradını bildirir. Bax, dövlət Nəqliyyat Avtomobil Xidməti, Xidmət Rəisi Anar Rızayev və Şöbə Müdürü Malik Əliyev icazə vərəqələrini verin. Məhsullar xarab olmaq üzərədir. Gördüyünüz kimi, yaxın dəqiqələrdə artıq səhərdir. Belə deyək, hərəkət intensivləşəcək. Çox güman ki, bu yolda hərəkət və çıxac qaçılmazdır.